Vətən müharibəsi iştirakçısı və şəhid ailələrinə ölkə rəhbərliyinin tapşırığı ilə xüsusi diqqət və qayğı göstərilir. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi də bu işə xüsusi həssaslıqla yanaşır. Qurumun idarə heyətinin sədri Zaur Əliyev bildirib ki, bu məqsədlə 2021-ci ildə 8500-dən çox vətən müharibəsi iştirakçısı və şəhid ailələrinə 120 mindən çox tibbi xidmət göstərilib. Bu fəaliyyət bu ildə davam etdirilir. Bu il indiyədək 6500-dən çox vətən müharibəsi iştirakçısı və şəhid ailələrinə 47 mindən çox tibbi xidmət göstərilib. Zaur Əliyev həmçinin qeyd edib ki, 8 şəhər və rayonda psixoloji yardım mərkəzləri yaradılıb ki, son 3 ay ərzində də bu qəbildən olan insanlara 600-ə yaxın xidmət göstərilib. Biz hal-hazırda regionlarda və Bakı şəhərində hardasa 170-ə yaxın koordinator müəyyənləşdirmişik və bu koordinatorun əsas işi ondan ibarət olacaq ki, proaktiv şəkildə qazilərimizin İstər psixoloji yardıma ehtiyacı olduğu şəkildə reabilitasiya xidmətlərinə, tibbi reabilitasiyaya, sosial reabilitasiyaya bu kimi xidmətlərə ehtiyacı olduqda onları da dərhal aidiyyatı qurumlara və yaxud da tibb müəssisələrinə yönləndirsinlər.